Peru Kongresinin üzvü José Enrique Orey'nin təşəbbüsü ilə Kongres tərəfindən Azərbaycanın vətən müharibəsindəki qələbəsinin 3-cü il dönümü münasibəti ilə bəyanat qəbul edilib. Sənəddə Azərbaycanın öz torpaqlarını işğaldan azad etməklə BMT Təhlükəsizlik Şurasının müvafiqətnamələrinə uyğun olaraq beynəlxalq sərhədləri çərçivəsində ərazi bütövlüyünü bərpa etdiyi bildirilir. 8 noyabr tarixində Qardaş Azərbaycan xalqı ən şanlı səhifələrindən birinə çevrilmiş Zəfər gününün 3-cü il dönümünü böyük iftixar hissi ilə qeyd edir deyə vurğulanır. Həmçinin Azərbaycanın 1 milyona yaxın məcburi köçkününün öz evlərində yaşamaq hüququnu bərpa etdiyi bildirilir. Bütün səylərin bölgənin minalardan təmizlənməsinə və yenidən qurulmasına, habelə burada davamlı sülhün bərqərar olmasına yönəldiyi qeyd olunur.